Peyvəndləmənin uğurlu tətbiqi, vətəndaş məsuliyyəti, əksəriyyətin immunitet qazanması, yoluxma sayında azalma, maska tələbinin ləğvi ilə nəticələndi. Mən kimdən soruşuram, xəbər alıramsa, hamı sevinir. Bu barədə çox xoşbəxtdik, çünki yay gəlir havada, nəfəs almaq çətindir. Bu addımı postpandemiyanın başlanğıcı kimi qəbul etmək olar. O halda ki, sosial məsuliyyət unudulmasın. Çünki virusun yeni ştamlarının yaranması istisna deyil. Maska rejimi ləğv olunsa da, hər bir vətəndaşları kütləvi toplantı yerlərində, qapalı məkanlarda maska taxmağı tövsiyə edirik. Payız ayında çox diqqətli və ayıq olmalıyıq. Hər hansı bir sıçrayış olsa onun qarşısını ala bilək. Hal-hazırda vəziyyət çox stabildir, şükürlər olsun. Ölüm sayı demək olar ki, çox aşağıdır, bilirsiniz. Yoluxanların sayı da aşağıdır, xəstəxanaya yerləşdirilənin də sayı aşağıdır. Dünyada ehtimal olunan budur ki, bu koronavirusun yeni ştamları ciddi fəsadlar törətməyəcək. Amma bu da 100% qarantisi olan bir şey deyil. Yeni ştamlar daha ciddi simptomlar vermə ehtimalı var. Bu ehtimal hər zaman var. Onu da nəzərə almaq lazımdır ki, bəzi ölkələrdə virusa yoluxma sayında hər gün artım müşahidə olunur. Olsun Almaniyada, olsun Danimarkada, hansı ki həqiqətən nümunəvi şəkildə virusla mübarizə strategiyası seçmişlər. Burada da müəyyən formada maskadan azad olma tətbiq edilir. Amma insanlar da şəxsi təhlükəsizlik baxımından və yaxud da toplu şəkildə insanların olduğu yerdə yenə də maskalardan istifadə edirlər. Yəni, bəzi ehtiyat tədbirlərinin görülməsi zərurəti qalmaqdadır. Bu isə şəxsi gigiyena və yüngül profilaktik tədbirlər deməkdir. İmmuniteti yüksək tutmaq, xəstəlik simptomları olan şəxslərlə ünsiyyətdən qaçınmaq, narahatlıq hiss edildiyi halda özünü təcrid etmək kimi. Səkinə Hacıyeva, Emin Qəhrəmanzadə, ASTV Xəbər.